Vaxtınız xeyir olsun. Ölkəmizdə və dünyada baş verən ən son iqtisadi yeniliklərlə Ekonomiksin axşam buraxılışı efirdədir. Azərbaycanda neft hasilatı aşağı düşüb. Dövlət Statistika Komitəsinin hesablamasına görə 2013-cü ilin yanvar-sentyabr ayları ərzində 32,5 milyon ton qara qızıl hasil edilib. Bu, ötən ilin eyni dövrünə nisbətən 1%-ə qədər azalma deməkdir. Tədqiqat hasilatı isə 2% artıb. Ötən 9 ayda 13 milyard kubmetr mavi yanacaq çıxarılıb. Sənayinin mədən çıxarma bölməsində də istehsal 0,3% aşağı düşüb. Ötən 9 ay ərzində Azərbaycanın boru kəmərləri ilə neftin nəqli də aşağı düşüb. Yanvar-sentyabr aylarında 32,5 milyon ton qara qızıl daşınıb. Bu göstərici keçən ilin müvafiq dövrünə nisbətən 1,8% azdır. Neftimizin 4də 3 hissəsi Bakı-Tbilisi-Ceyhan boru kəməri ilə daşınıb. Qaz nəqli isə artıb. 9 ay ərzində magistral kəmərlərlə 14,6 milyard kubmetr mavi yanacaq ixrac edilib. Bu göstərici 2012-ci ilin eyni dövrünə nisbətən 3,5% çox deməkdir. Bu il Azərbaycanın ticarət əməliyyatlarının həcmi 26 milyard dollar olub. Dövlət Gömrük Komitəsinin məlumatına görə ticarət əməliyyatlarının həcmi 6,4% artıb. Dövriyyədə idxalın həcmi 6 milyard dollar olub. İxrac əməliyyatları isə 18 milyard dollar təşkil edib. Keçən illə müqayisədə idxal 19%, ixrac isə 1,5% azalıb. İllik 9 ayda Azərbaycan ticarət əməliyyatlarında 10 milyard manat müsbət saldo qeydə alınıb. 2013-cü ilin ilk 9 ayında sığorta şirkətləri tərəfindən daşınmaz əmlakın icbari sığortası ilə bağlı 1 milyon manat sığorta ödəniş edilib. Həmin məbləğin 900 mindən artığı fiziki şəxslərin əmlakına vurulan zərərə görə ödənib. 2012-ci ildə 300-dən artıq sığorta hadisəsinə görə ümumilikdə sığorta şirkətləri tərəfindən 900 min manatdan artıq sığorta ödənişi həyata keçirilir və bu məbləğin böyük bir hissəsindən, ödənişin böyük bir hissəsi fiziki şəxslərin payı düşür. Yəni onlara vurulan zərərlərə görə verilən ödənişlər də təxminən 700 min manatdan artıqdır. Birləşmiş Ştatlarda işsizlik səviyyəsi sentyabr ayında gözlənilmədən aşağı düşüb. Amma yeni iş yerlərinin açılma tempi ötən aylarla nisbətdə ən pis nəticəni göstərib. Belə ki, sentyabr ayında 148 min yeni iş yeri açılıb. Təklif olunan iş yerləri əsasən xidmət, inşaat, maşın qayırma sektorlarına aiddir. Əmək bazarı ilə bağlı hesabata əsasən sentyabr ayında işsizlik səviyyəsi 7,2% təşkil edib. Bu da avqust ayının nəticəsindən 0,1% aşağıdır. Qeyd edək ki, əmək bazarı ilə bağlı statistika federal ehtiyatlar sisteminin maliyyə siyasətinin əsas açar faktorlarından hesab olunur. Traderlər hesab edirlər ki, hesabatdan sonra federal ehtiyatlar sistemi faiz dərəcəsini 2015-ci ildən tez artırmayacaq. JP Morgan Chase Bankının cərimə ilə bağlı məsələsində yeni məqamlar ortaya çıxıb. Bank yayındığı vergiləri ödəyəcəyi təqdirdə Birləşmiş Ştatlar hökumətinə 13 milyardlıq cərimənin 9 milyardını verəcək. Belə ki, kompensasiya məbləğinin bir hissəsi vergi hesabatlarına düşdüyü üçün hökumət cərimənin 4 milyard dollarını banka geri qaytaracaq. Lakin bankın cəriməyə daxil olan vergi ödənişlərində heç bir güzəşt olunmayacaq. Əldə edilən razılığa əsasən bank 2 milyard dollar cərimə üçün 4 milyard dollar isə ipoteka alanlara dəyən ziyanın qarşısını almaq üçün ödəyəcək. Avropa Komissiyası 2013-cü il üçün Avropa Birliyi büdcəsinin artırılmasını istəyir. Qurum bununla bağlı Avropa Parlamentinə ünvanladığı təklifinin təcili təsdiq olunmasının vacibliyini bildirir. Əgər Avropa Parlamentinin hazırki plenar iclasında ilk dövlətlər tərəfindən təcili şəkildə 2,7 milyard dollar toplanması ilə bağlı qərar qəbul edilməzsə, cari ilə noyabr ayının ortasında Avropa Birliyinin maliyyə öhdəliklərini təmin etmək üçün büdcədə vəsait qalmayacaq. Bu barədə Avropa Parlamentinin sədri Martin Schulz çıxış edib. Mən noyabrın ortasında deport təhlükəsi barədə Avropa Komissiyasının əməkdaşlarını məlumatlandırmışam. Məhz buna görə bugün büdcə ilə bağlı komitənin növbədənkənar iclasının keçirilməsi barədə qərar verdim. Əgər komitənin təklifi Avropa Şurası tərəfindən dəstəklənsə, məsələ ilə bağlı səsvermə 4-cü gün baş tutacaq. Buna baxmayaraq parlament üzvləri Martin Schulz'un təşəbbüsünə həvəssiz yanaşıblar. Bir sıra üzvlər bildiriblər ki, Avropa Şurası
sonrası gündəmdə duran 3,9 milyard və 400 milyon avro ayrılması barədə hələ qərar verilməyib. Qeyd edək ki, Avropa Komissiyası Erasmus Mundus 2 tələbə mübadiləsi proqramı üçün 2012-ci ildə 11,2 milyard avroluq tranşı maliyyə çətinliyi səbəbilə 2013-cü ilə də təxirə salmışdı. Proqramın 7,3 milyard avrosu bu ilin yayında ödənilsə də 3,9 milyard avro oktyabrın sonuna qədər ödənilməlidir. İngiltərə Bankı gələn illər üçün strategiya və maliyyə siyasətini formalaşdırmağa başlayıb. Bankın rəhbəri Mark Carney bunun üçün ölkənin aparıcı McKinsey & Co və Deloitte konsalting şirkətlərini cəlb edib. Konsalting şirkətlərindən hər birinin ayrıca tapşırıqları var. McKinsey analitikləri maliyyə siyasətini dəyərləndirəcək və gələcək üçün əsas strateji hədəfləri müəyyən edəcəklər. Deloitte mütəxəssisləri isə bank resurslarının səmərəli istifadəsini, informasiya texnologiyaları və personalın auditini aparacaqlar. Razılaşmaya əsasən şirkət 2014-cü ildə yekun analitik hesabatlarını təqdim edəcəklər. Portuqaliya məcburi beynəlxalq maliyyə yardımı almamaq üçün əlindən gələni edəcək. Bu barədə ölkənin maliyyə naziri Antonio Pires de Lima çıxış edib. Biz bunun üçün daxili xərclərimizi böyük həcmdə azaltmağı düşünürük. Avropa Birliyinin və Beynəlxalq Valyuta Fondunun maliyyə yardım etməsi üçün sərt iqtisadi tələblərin sonuncusu 2014-cü il üçün maliyyə büdcəsidir. Portuqaliya iqtisadiyyatı tənəzzüldən çıxıb və yenidən inkişaf edir. Lakin bu hələ son deyil. Biz sərt qərarları davam etdirəcəyik. Büdcə sferasında daha aqressiv olmaq üçün dövlət xərclərini azaltmaq vacib şərtdir. İsveç hökuməti şərq tərəfdaşlığı proqramının maliyyələşdirilməsinə dəstəyini davam etdirir. Ölkə bu dəfə Avropa fonduna 55 milyon kron, yəni 6 milyon avro vəsait ayıracaq. Bu barədə ölkənin beynəlxalq əlaqələrin inkişafı üzrə naziri Hülövi Engström məlumat verib. Qeyd edək ki, Gürcüstan və Moldova artıq fonda qoşulublar. Fondun əsas məqsədi ətraf mühitin qorunması layihələrində enerji səmərəliliyinin artırılması və investisiyaların cəlbindən ibarətdir. Enerji ehtiyatlarından səmərəli istifadə Qərbi Avropa üçün mühüm çağırışdır. Fond ətraf mühitin sağlamlaşdırılmasına, həmçinin ölkələrin rəqabət qabiliyyətlilik enerji təchizatında səmərəlilik və diversifikasiyalı gətirəcək. İsveçin ümumilikdə fonda yatırdığı sərmayə 30 milyon avrodan çoxdur. Qeyd edək ki, fondun donorları Avropa Birliyi, İslandiya, Norveç və Birləşmiş Ştatlardır. Məlumat üçün bildirək ki, Avropa Birliyinin şərq tərəfdaşlığı proqramı qonşuluq siyasəti çərçivəsində MDB ölkələri ilə münasibətlərin yaxşılaşdırılmasına yönəldilmiş təşəbbüsdür. Şərq tərəfdaşlığı Avropa İttifaqının 6 qonşu ölkəsini əhatə edir. Bunlar Azərbaycan, Gürcüstan, Ermənistan, Moldova, Belarus və Ukraynadır. Rusiyanın baş naziri Dmitri Medvedev hökumətin toplantısında ölkədə tütün və alkoqol məhsulları sektorlarında yeni qaydaların tətbiqi ilə bağlı nazirlərə tapşırıq verib. Qərar gömrük birliyi ölkələrindən Rusiyaya alkoqolun idxalını məhdudlaşdıracaq. Alkoqol istehsalı və dövriyyəsinin uçot hesabatı Rusiya alkoqol bazarının tənzimlənməsi üzrə Federal Agentlik və İqtisadi İnkişaf Nazirliyinə həvalə olunub. Bununla yanaşı hər iki orqan qeyri-qanuni tütün və alkoqol dövriyyəsinin tənzimlənməsi ilə bağlı qanunvericiliyə dəyişikliklər barədə təklif irəli sürməlidirlər. Eyni zamanda aidiyyatı 5 dövlət orqanı da 2015-ci ildən tütün və alkoqol üçün aksizlərin aşağı salınması məsələsini müzakirə etməli, bunun səhiyyə və vergi qoyma sferalarına təsirini dəyərləndirməlidirlər. Bolqarıstan hökuməti Suriyadan gələn qaçqınların saxlanılması üçün maliyyə yardımı edilməsi barədə Avropa Birliyinə müraciət edib. Bu barədə məlumat verən ölkənin Daxili İşlər Nazirliyi miqrant axınının ölkəni çətin duruma gətirdiyini bildirib. Biz Avropa Birliyini qaçqınlarla bağlı vahid Avropa siyasəti yürütməyə çağırırıq. Bu həm də qaçqınların digər Avropa ölkələrində proporsional yerləşməsinə xidmət göstərəcək. Əldə etdiyimiz məlumata görə ilin sonuna qədər ölkəyə 11 min qeyri-qanuni miqrant daxil olacaq. Gəlirlərimizin və ümumi daxili məhsulun aşağı olduğu dövrdə miqrant axını ölkəmizi çətin vəziyyətə salıb. Dünya fond bazarlarında eniş tendensiyası qeydə alınıb. Bu saata Amerika iqtisadiyyatının əsas indikatorları Dow Jones, S&P 500 və Nasdaq 100 dəyərlərini 0,5% itiriblər. Avropanın fond bazarları da qırmızı zonadadır. Almaniyanın DAX indeksi 0,44% enib. Böyük Britaniyanın FTSE 100 isə 0,43% itirib. Günün rekordsmeni Nikkei 225'dir. Yaponiyanın bu indeksi 3%'e yaxın ucuzlaşıb.
Neftin əsas markalarının qiymətində də eniş qeydə alınıb. London birjasında hərraca çıxarılan Brent markalı neftin qiyməti 0,66% düşüb və hazırda bir bərili $109.28 New York Emtia birjasında satılan light neftinin qiyməti isə daha çox enib. İndi bu markadan olan qara qızıl $97.73 satılır. Bu isə 1,32% ucuzlaşma deməkdir. Qiymətli metallar bazarındakı durumu da qənaət bəxş hesab etmək olmaz. Qızıl 0,64% ucuzlaşıb. İndi sarı metalın bir unsiyası $1332'dır. Gümüş dəyərini 0,44% itirib. Bu metal hazırda $22.59 təklif edilir. Platin 1% ucuzlaşıb. Palladium, mis və alüminiumun qiymətində də nəzərə çarpacaq qədər eniş qeydə alınıb. Avro-dolların məzənnəsi 1,3758'dir. Dollar yen 97,26'ya düşüb, funt sterling dollar isə 1,6150 səviyyəsindədir. Azərbaycan manatının digər valyutalara nisbətən Mərkəzi Bankın müəyyənləşdirdiyi məzənnələri isə belədir. Dollar 78 qəpik yarım, avro 1 manat 8 qəpik, Rusiya rublu 2,5 qəpik, Türk lirası isə 40 qəpik. Bugün olan əsas iqtisadi yenilikləri Economics'də izlədiniz. Sağlıqla qalın.